mənim cavan vaxtımda burada həm sənətə, həm bu böylükdə müharibədən sonra tikilən qız saxlayan odur qardaş. Mənim həm cavanlığımdır, həm nətər deyirlər, hər şeyim onunla bağlıdır. İndi də yadıma düşəndə deyirəm, ay Allah, nə qart olsa, heç olmasa cızma qara, zat özümdən avtobiografi çizgi də olsa, götürüb yazsam, bir balaca zat kitab kimi ola bilər. Yaşımın bu vaxtında mən nə xarda desələr, ay belə idi, ay elə idi, mən o vaxtları belə həvəslə, sevinclə yadıma düşür hamısı. Bir il xaldan, Mingəçevir xaldan yol var orada. Bax, onun kuvvetin, üzün, hamısı yol idarəsində bir sözlə işləmiş. Bir il. İndi ondan sonra dedilər ki, kurslar var burada. Dedim, belədir. Bir il mən dözərəm yol idarəsində işləməyə. Getdim o kursların ekskavator kursuna. 6 aydan sonra 6 ay oxuduq. 6 aydan sonra dedilər ki, "Sö, sən ekskavator çıxsan." Otpuskanın vaxtı gəldiyinə olduğuna görə mən otpuskanı götürdüm, getdim evə. Qayıdıb gələndə bizim də kontor Platinadaydı. İndi qəsin idarəsində. Ora getdim, idarənin müdürü yanına, o Asikin idi özü, Kusov. Dedi, yaxşı da gəlibsən, gəlibsən, ged Abdülkadranın yanına. Apardım, o oxuduğum sənəti göstərdi. Adımı, familiyamı götürdüm, o dedi ki, yaz, zayevlərini. Arayış. Bu üçün, onunla oldum, o ekskavator bir. Ancaq birinci, o yol idarəsində işləyəndə, birinci asfalt, özü də isti asfalt. Biz, mən özüm, öz əlimlə, indiki milisiyanın tuşunda iki dənə imarat var, ha. Bax, o ucu hazır idi, nemislər onu tihmişdi. Oradan başladı isti asfalt. Ondan qabaq isti asfalt yox idi. Adıca belə bitumu gətirirdilər. Gətirib onu qumla, çıngılla qarışdırıb belə, sonra sərirdilər. Sonra katok gedib onu düzəldirdi. Ancaq isti asfalt pişmiş. Birinci biz başladıq. Platinanın üstündə İki ya üç dənə qapı var. Məsafəsi hündürdədir. O şlüzü açıb örtməkdən ötür. Ancaq ən axırıncısında
biz işləyirdik ekskavatorla. Nahar torpaq var idi orada. O torpağı mazlar var idi. Qara maz deyidilər ona. İki taxlı motoru idi. Gecə gündüz bizlə bir yerdə işləyirdilər. Biz yüklüyürdük, onlar aparıb töküldü. İndiki yol var, o dadın yanına gedir, qısın. Sağ tərəfdə hündür. Bax, o hamısı atvaldı. Onu da nədən ötər eləyirdik? Biz eləyirdik ki, o kürün məsafəsi dəyişək, o kürün əsas o yerini təmiz-təmiz eləyib, oradan başlayaq yumağa. Onu eləyəndən sonra, o donlu truba deyirdilər onda. İndi də görünür o. 4 dənədir. Hündürlüyü ən azı, yalan olmasa 8 ya 9 metr hündürlüyüdür. Armaturalar 40-45 diametrində svarkaydı, bax, rombavrazı. İndi baxanda səhsəm az görünür. Ancaq su məsafəsini oradan elədilər ki, o kürün köhnə yerin tərtəmiz dəyişək. Eləyəndən sonra bizi çıxartdılar orada. Dedilər ki, sizin işiniz qutardı. Biz mexlapataydı. Gəldi ola amerikanski ekskavator, draglay, trosla işləyən. Mexlapata adıca lapatka kim idi? Nu, cad eləyir o. Şestirnələrin üstündə işləyir. Onu eləyəndən sonra bizə dedilər ki, sizin işiniz qutardı o şey. Siz çıxın. Allah yerdə işləyəcəz. Oradan çıxardandan sonra bizi gətirdilər kariyerə. Bəlkə olubsan, bilərsən sən, sular var ya orada, kanal gibi. Bax, onu hamısı koşla biz götürmüşük, onun çıngılı. Hamısını yükləmişik dunkarlara. Dunkarda düz aparıb, sağ sahildə yol var idi, dəmir yolu. İndi də bəlkə var. Onu boşaldırdı 6 dənə dunkarla. Boşaldandan sonra gəlirdi monitor, təziqlə çıxan su. Hesab elə ki, hara tutsa o adamı, Allah eləməsin, adamı nəyi, o saat deşər. Bax, beləcə surətlə gəlir. Bax, oradan o surətlə götürüb turbalarla, dəmir turbalarla başladılar yumağa. Sağ sahil, sol sahil. Su o xarta sonra gedirdi. Donlu truba ilə bir sözlə. Ta ki 50, 51, 52, 53-də ucə ofisialnə də olmasa, ancaq su ucə gəlirdi. O qısa ha, o 6 dənə var ha, bax oradan gəlirdi. O uravnitilni başına deyirlər ona. İşdir, sən ekstrini bağlayanda qısın su. Heç olmasa, o qalxsın yuxarı, yoxsa o darmadağın eləyər oranı. Gidravliçski udar, olmaz. Hələ SSR-də hələ qız tikilməmişdi. Birinci qızdı. Biri Amerikadaydı, biri də bax burada. Thank you.
bizi naçalnik İslamzada Allah rahmet eylesin onu. Bir tane gaz 53 var idi. Bak o yüzden sürürdü. Muştukun içinde hemşe sigaret. Sigaret de damağında hemşe. Biz o zaten onun kantorunun yanında işleyen de gelip geçir. Bir yolları bizim prarab dedi ki uşaklar siz kalacaksınız, işleyeceksiniz. Bak buranı. Ben de geldim dedim ki Praraba ki ahısa bu kadın oydu. Bir tane bu kadın oydu. O dedi yok bu vacipti. Hele diyenden sonra bu Prarab gördü ki ben narazılık edirem. Öyle bu makamda İslamzada maşından gelip geçirdi. Onu sakladı. Sakladı dedi ki İslam Mehmetovic. Bak böyle böyle ben uşaklara diyorum ki sabah gelin bu kadınoy da olsa işleyen. O gayetti dedi uşaklar hayş edirem ne kadar da olsa gelin bir gün ireli olarsınız siz. Bu işi kurtararsınız. Şimdi bak belenci adamıydı o, İslamzada. Bak şimdi Voynski çeş var ha. Orada 30 tane zat var idi, kazma. Hamısı Nemisler düzeltmişti, özlerinden öter. Heresinde de 20'den aşağı yok, belki de çok adam olabilir. Onlar bir 50. yılda ben öz gözümle gördüm. Gedirdiler, boşaldı. Bak bizi getirdiler o. Orada da biz kaldık. Ta ki ekskavatörünü kantora geçmeyince. Ekskavatörünü kantora geçen kimi indice en kocaman, en birinci adı olan. İndi de değişilmeyip Aziz Aslanov küçesinde bizim afşiziki var idi. Düz indi 5 mertebe öğütü kilim. Ancak küçenin adı hele de kalın. Bak şimdi ne kadar burada çoktan olanlar var soruşuram. O küçenin adını bilmiyorlar. Ancak olurlar özleri. Ne kadar da olsa. Ki bu en neter değiller. Hiç ve de onun adını değişilmiyor. O küçeleri indi yok. Biraz 3 yıl 4 yıl bundan kabak hamısını değiştiler. Sovetski oldu ne bileyim ne. Söz Bulgarya oldu ne? Hamsı de. Ancak o indi de kalın. ...1939. Yılda olimpiyadaydı. Şimdi festival değiller. Şimdi ne bileyim şov değiller. Ancak onda olimpiyadaydı. Bir şeye olimpiyada. Olimpiyada oldu. Mahnı, reks. Sonra kim şehir değildi. Ben bir öz yaşıttı mektebli olduğum kızla oynayıp reks edirdik. Reks eledik savkozla. Ondan sonra bizi yolladılar rayona. İndiki Şirvan olan Ali Bayramlı, Zubovka olan Ali Bayramlı, sonra Papanin olan Ali Bayramlı. Oraya yolladılar bizi. O böyleydi de demir yolu çektiler. Yadıma gelir indi de Astarya. Demir yolu. Muğanın düzü. Semet Vurgun'un sözleri. Yerden ayağını kuş gibi üzüp yerden oranı paraladılar o demir yoluna. O da 40. yıldaydı. Ora orkestr lazım oldu ki aydadı bir de Kalinin geleceği bura. Balaca adam da öyleydi Kalin. Politbüro'nun üzviydi. Onda hemen o momentinde geldiler savhozdan bizim orkestra aparıldılar. Ben de orkestradaydım. Duhavoy orkestr. Bak böyle kadar. Ona göre de
ne kart olsa, ne kart olsa, indi senetim emelli başlı olmasa da, özümü orada dolandırırdım ki, harasa bir hayır işe gidim, hemençelik tadım, senetim olsun benim. O da ki burada oldu. Stadyonun yanında böyle bir balaca yer dikmiştiler. Kazma kimi. Biz oraya kenara gidildik. Stadyonun yanında. Yakçı yardıma düştü. 51. yılda Reşit Bey bu da buraya gelmişti. Özü de ki buraya meşhur zatlar, adamlar gelip. Niyazi gelip. Xan Şuşinski rəhmətli gəlib, sonra Sinfonistik Orkestrla gəlib. Sonra da gəldi Rəşid Beybədov, hansı ki hamı onu, dünyanın hər yeri sevirdi onu, Ərşim Malalandan sonra. Getdik da həmin o kluba, adı klubuydu. Dedilər ki, bir günləri konsert oldu, getdik aldıq bileti, Işığı yoktu. Oraya ışık, buraya ışık. Sonra o bilet satan geldi dedi ki Reşit Bey bu da çıkış edemeyecek. Konsert olmayacak. Niye? Işık yoktu. Ondan sonra ona bakmaya seherisi ışık oldu gittik onun konsertine baktık. Dediğim oldu ki burada Nahar'da neler deyirler bilikli adamlar var idi, Naxarda artistler var idi, hamısı buna gelir. Deyirəm ki, kardeş, cavanlara, bu Mingəçevirdi, bunu Bilənçi müharibədən qutarandan sonra birinci stoikayı. Bunu bilileme, bilileme. İndi kaydıp bana diyor ki, sen işleyirdin, pul alırdın da. Bizim şuurumuzda, birinci derecede, birinci derecede pul da öyleydi. Bizim birbirimizin münasebetiydi.